COVID-19 virusuna qarşı bugün daha 43.499 vaksin vurulub. Bununla da vurulan vaksinlərin sayı 1.025.790-a çatıb. Ölkədə aparılan vaksinasiya hazırda 40 yaşdan yuxarı olan əhaliyə tətbiq edilir. Asan xidmət mərkəzlərinin əməkdaşları da peyvənd olunub. Asan xidmət mərkəzləri insanların kütləvi toplaşdığı ictimai yerlərdən biridir, bilirsiniz. Gün ərzində 30 minə yaxın vətəndaş qəbulu həyata keçirilir. Ona görə də bu asan kollektivinin vaksinasiya olunması vacibdir və ona görə də o strategiyaya uyğun olaraq vaksinasiya prosesi həyata keçirilir. Azərşıq Açıq Səhmdar Cəmiyyətində isə təkcə bir gündə 200 əməkdaş peyvənd olunub. Vaksinasiya prosesi bu qurumda artıq ötən gündən başlayıb və 4 gün davam edəcək. Minə qədər əməkdaşımız bu prosesdə cəlb olunubdur. Təbii ki, bu əməkdaşların arasında belə deyək, COVID xəstəliyi keçirmiş əməkdaşlar da var, amma bunlara təbii ki, ümumi sistem göstərdiyinə görə bunlara peyvənd vurulmur. Amma digər əməkdaşlarımız hansı ki, həkimlər məqbul bilirlər, onlar artıq peyvənd əməliyyatına cəlb olunurlar. Vaksinasiya prosesi təbib tərəfindən tam ödənişsiz həyata keçirilir. Əgər hər hansı bir qurumun əməkdaşları iş ilə bağlı yerlərini tərk edərək sahə poliklinikalarına müraciət edə bilmirlərsə, bu zaman təbibin səyyar briqadası vaksinasiyanı elə yerindəcə həyata keçirir. Strategiyada nəzərə tutulur ki, əhalinin ilk növbədə mühüm qrupu, tibbi cəhətdən risk qrupu sayılan hissə bu prosesə cəlb olunsun. Daha sonra mərhələli şəkildə bütün əhali qrupları üçün şərait yaradılacaq. Biz risk qrupu deyərkən birbaşa əhali ilə təmasda olan qrupu nəzərdə tuturuq. Burada aiddir hüquq mühafizə orqanlarının əks epidemik tədbirlərə cəlb olunan hissəsi, asan xidmət, dost mərkəzi əməkdaşları, ictimai nəqliyyat sektorunda çalışan əməkdaşlar və digər əməkdaşlar. Qeyd edək ki, Azərbaycanda vaksinasiya prosesi yanvar ayından başlanıb və iki mərhələdə keçirilir.